Sizləri yenicə fəaliyyətə başlamış Step by Step Educational Center mərkəzinə dəvət edirəm. Mərkəzimizə əsasən danışıq dilinin sürətli şəkildə ingilis dil bacarıqlarına yiyələnəcəksiniz. Əsasən danışıq qabiliyyətinin sürətli şəkildə inkişafına biz 100% qaranti veririk. Yəni, bunu necə edirik? Əsasən, tələbələrin danışığa yönümlü dinləmə, danışıq və lüğət fondunun inkişafına yönəlik bir proqramla keçirik. Bundan əlavə, abituriyent və magistrları dəvət edirik mərkəzimizə. Uşaqların, yeniyetmələrin, hər kəsin, ingilis dilini sevən hər kəs mərkəzimizə dəvət edir. Tələbələrin tələbinə uyğun olaraq bir proqramdır. Yəni, onlar nə istəyirsə, biz buna yönəli bir metod seçərək onları inkişaf etdiririk.